Nə uşaq, nə nəvə, siz nə danışırsınız? Hə də, uşaq olacaq. Zarafat edirsiniz? Yox, zarafat nədir? İstəyirsiniz ki, de qızla tanış edeyim de sizi. Ey, sakit dur da. Sən burada nə edirsən? Nədir? Oğlumun oxuduğu universitetə gələ bilmərəm, hə? Dərs vaxtı sən bayırda nə edirsən? Dərsi niyə girməmsən? Elə mən də indi dərsə gedirdim. Sən niyə gəlmişdin ki? Bir vacib məsələ var, ondan ötürü gəlmişəm. Sənin dalınca. Nəsə olub ki? Hə, olub. Təcili xaricə getməlisən. Niyə? İşlərlə bağlı. Mənim burada işlərim çoxdur, çıxa bilmirəm. Ona görə də sən getməlisən. Oh, Dad, come on. Gedə bilmirsən, bəlkə başqa işlərim var. Yo, yo, nə işim ola bilər ki? Sən elə buna görə gəlmişdin ki? Bəli, hazırlaş, təcili uçursan. Buna elə telefonla zəng edib deyə bilərdin, Dada, buydu yol niyə gəlirdin ki? Cell phone, Dad, have you heard about it? Kulonluq eləmə. Dedim ki, hazırlaş. Yəni... Dedim ki, əziyyət çəkməyəsən də, o boyda yol gəlmirsən, telefonla xəbər edə bilərəm. Yaxşı, mən tələsirəm. Axşam evdə ətraflı danışarıq. Mən qısa danışacağam. Əminəm ki, sən də uzatmayacaqsan. Deyə görüm, nə qədər lazımdır. Başa düşmədim. Deyirəm axı, mənim oğlumdan əl çəkmək üçün sənə nə qədər pul lazımdır. Utanma, de. Siz nə danışdığınızı bilirsiniz heç? Siz kimsiniz elə? Edim axı, uzatma. Başa düşdüm. Mən özü müəyyənləşdirirəm. Buyur, götür. Sənə nə qədər pul lazımdır, xərclə. Amma mənim oğlumdan əl çək.